Şolar, biz sizinle Vüsali müəllimənin çıxışını dinlədik. Xurşud Vani Natəvan dramının təhliliyle bağlı müəllim fikirleriyle bölüşdüm. İndi isə gəlin sizinle biz Xurşud Vani Natəvan dramının birinci şəkli, yəni birinci səsiyle bağlı mən öz fikirlerimi sizinle bölüşüm. Bir qədər təhlil etmiş olaq, yəni. Əsər necə başlayır? Qafqaz Canişinin malikanəsində. Siz bilirsiniz, 19-cu əsrin əvvəllərində, birinci rübündə, yəni 1813 və 1828-ci ildə Rusiya-İran arasında baş vermiş müharibə nəticəsində Azərbaycan iki yerə parçalanmışdır. Şimalı Azərbaycan və Cənubi Azərbaycan. Azərbaycanın şimalı Çar Rusiyasının nəzarət altına keçmiş və Qafqaz canişinliyinə tabi olmuşdur. Cənub hissəsi isə İran şahlığının nəzarət altında qalmışdır. Aras sayı olmuştur sərhəd. Şimalı Azərbaycanın dilbər ruşələrindən olan əlbəttə Qarabağda, Şuşada Harayan nəzarətinin altındaydı Rusiyanın. Orada canişin obrazı vardır. O canişin doğrudur. Orada adı çəkilmir. Amma o da gənc bir oğlandır. Hesab eləyək 30 yaşında çox gənc bir adamdır. O da deməli onun rütbəsi titulu yəni knyazdır. Özü general rütbəsindədir, rütbəsi, hərbi rütbəsi generaldır, amma titulu knyazdır. Necə ki, bizdə titullar var idi, ağa, bəy, xan deyirdilər. Eləcə də Rusiyada da eləcə titullar vardı ki, ona knyaz da o titullardan yəni biridir. Qafqaz canişini olan o gənc oğlan Xurşud Banu Natəvanla danışır. Xurşud Banu Natəvan Tiflisə canişinlə görüşə nə üçün getmişdi? O istəyirdi ki, dədə-babadan qalan ona torpaqlar ki var, Şuşa ətrafı torpaqlar, verilsin kimin özünə? Xurşud Banu Natəvanın özünə qaytarılsın. Hətta orada Knyaz Xasay xan biraz, daha doğrusu, canişin orada təəccüb edir ki, Xurşud Banu bəyim, siz nə edirsiniz bu boyda torpaqları? Axı, böyük torpaqlardır. Məsələn, İsmaili bölgəsinə götürsək uşaqlar, yeni yol kəndinlə düz, hesab eləyin, Brolağ kəndinə qədər böyük bir ərazi Xurşud Banu Natəvanın torpaqlarıdır. Amma canişin ona yalnız qaytarmaq niyyətindədir, fərz eləyək yeni yol kəndinin ətrafına. Nə qədər edir əli o məsafə ilə? Yeni yolun altı və bütün bu ərazilər. Bir neçə, Aysa, çox balaca bir yer. Olsun da 50 hektar torpaq. Amma mən, böyük bir, bu İsmailin böyük bir ərazisi sayır. Xurşud Banu da belə geniş torpaqlara sahibdir, atababadan qalma. Və canişin sual verir ki, siz nə üçün istəyirsiniz bu torpaqları ki, sizə verilsin? Xurşud Banu onda cavab verir ki, mən yalnız özüm üçün istəmirəm. Siz tamaşada da yəqin, biz tamaşaya baxanda diqqət elədiniz. Deyir, mən bu torpaqları öz xalqım üçün istəyirəm. O torpaqlardan mənim xalqım faydalanacaq. Mən özüm bir adamam da, yəni Xurşud Banu özünə bir təkəbbürlü olaraq yanaşmır. Deyir, mən tək adamam, ancaq mənim xalqım böyükdür və özümə borc bilirəm ki, o torpaqlarımdan öz xalqım faydalansın. Şualar, biz müzakirə etmişdik, Xurşud Banu Natəvan oraya həm də bulaq çəkdirir. Hələ nə zaman çəkdirir? Çar Rusiyası dönəmində çəkdirir əlbəttə o bulağa, yəni icazə alır. Və o bulaq oraya çəkilir. Knyaz Xasay obrazı var orada. Canişin də cavan oğlandı. Knyaz Xasay da orada çox gənc oğlandı. Canişin Knyaz Xasayı həvəsləndirir ki, Xurşud Banu Natəvanla ailə qursun. Şualar, burada insani nöqtəyi nəzərdən də o tərəfə əsasən siyasi məqsəd güdülür. Çünki Knyaz Xasay xan Dağıstanlıdır və müsəlmandır. Baxın, siz Çeçenistan eşitmişsiniz. Dağıstan eşitmişsiniz. Rusiyanın bizdən şimalda yerləşir və Dərbənd deyilən o torpaqçı var bizim qədim şəhərimiz. İndi Dağıstan Respublikası ərazisindədir Rusiyanın. Ora müsəlmanlardır. Orada müsəlmanlar yaşayır və bizə yaxındırlar. Qafqazlıdır da əlbəttə. Həm də dini bizdəndir, müsəlmandır. Canişin də nə istəyir də? Knyaz Xasay xan bir müsəlman, gənc oğlan kimi, həm də qəşən, şərəfli oğul, ləyəqətli oğlan kimi Xurşud Banu Natəvanla evlənsin. Azərbaycanlı və Dağıstanlı hər ikisi müsəlmandır. Həm də Knyaz Xasay xan canişin dilindən eşidirik ki,
imperatora yaxın bir adam. Yəni əla həzrət nə deyir orada tez-tez bir iki dəfə işlədir canişin ifadəni. Əla həzrət imperatorun özü də deyir, bu izdivacı bəyənərdi. Siz Xurşudbanu ilə evlənsəniz artıq deyir necə deyərlər, həm də zarafatxana deyir orada gülərək, bizə qohum etmiş olarsınız. Əlbəttə, Xurşudbanu Natəvan kimin yoldaşı olacaq Prens Xasayxanın, o da imperatora yaxın bir adamdır. İstər-istəməz uşaqlar, Şuşa və Qarabağ cəmatı da Çar Rusiyasının, necə deyərlər, artıq idarə edici sözünü eşitmiş olacaqlar. Yəni, bax, canişinin məqsədi burada budur. Bir evliliklə böyük bir regionu, regionda əmin-amanlığı, sakitçiliyi bərpa etmək istəyir. Bir dən evliliklə, ha. Həm deyir, bir toy eləyək, gözəl bir iş olsun, eyni zamanda da siyasi işlərimiz də qaydasına düşsün. Bu tarixən sınanmış məşhur bir üsuldur. Məşhur bir həm də siyasi fənddir. Hökumdarlar da, məsələn, öz qızlarını kiməsə ərə verirdilər və yaxud da başqa hökumdarın qızını öz oğluna istəyirdilər və beləliklə ki, dövlətlər arasında istər-istəməz münasibətlər də daha da yaxınlaşırdı. Bax, bu işlərin nəticəsində. Biz orada görürük ki, ona Madmazel deyə müraciət edir. Madmazel uşaqlar fransız sözlüdür, evli olmayan qadınlara, yəni qızların müraciətlə deyilir. Elə bir Madmazel sözündən biz başa düşürük ki, Xurşudbanu orada hələ evli deyil. Digər tərəfdən, Qafqaz canişini olan o gənc knyaz generalın, belə deyək, fransız mədəniyyətinə, ümumiyyətlə Avropa mədəniyyətinə sahib olmağını da göstərir. Knyaz Xasay da onun fikrini bəyənir. Əslində, onun fikrini bəyənməkdə məqsədi, Knyaz Xasayın, bilirsiniz nədir? O da Xurşudbanundan bir insan kimi, bir qadın kimi, yəni, xoşu gəlir. Ona görə canişinin o təklifini ürəkdən, öz dilimizlə desək, frazoloji birləşmə şəklində desək, Knyaz Xasayın ürəyini yağ kimi yayılır və həqiqətən də Xurşudbanun Natəvanla evlənir. Şuralar, bu əsərin birinci deməli, şəklinin qısa bir izahıdır. İndi biz əsərin növbəti hissəsinə diqqət yetirəcəyik.